Xəzər ailəsini hər kəs çox sevir, bizim tamaşaçılarımız. Bizim sizə olan sevgimizdən hər zaman yeni layihələr, yeni işlər təqdim edirik ki, o layihələrdən biri də hal-hazırda hazırlıq prosesindədir. Mən istəyirəm uşaqlar, biz alqışlayaq, çünki canlı bağlantıda bizim Ayselimiz yeni serialımızın təməlindədir. Xəzər televiziyasında yeni bir serial başlayır. İnşallah fevral ayında yayımlanacaq serialımız bugün çəkilişlərə başlayır. Uşaqlar və bütün heyət, hər birinizə salamlar, uğurlar. Bu şəhərdə kimsə yoxdur serialı. Alqışlayırıq sizi. Belə eşidirsən məni, buyur əzim. Aysel. Səhnə 1, kadr 1, dubl 1. Bəli, biz başladıq. Eşidək səsimizi. Deyirlər, bu şəhərdə heç kim yoxdur, amma bəlkə də çox adam var, bizim xəbərimiz yoxdur. Bu qədər heyətlə, hələ heyətin yarısı burada yoxdur. Biz Xəzər ailəsində, Xəzər TV-də yeni bir seriala start veririk. Bu şəhərdə kimsə yoxdur deyirik. Bütün dostları görürüz burada, tanış aktyorlar, tanış simalar. Öncə istəyirəm ki, sözü verim serialımızın quruluşçu rejissoru Rüfətə. Rüfət, xoş gördük. Sənin növbəti işindir, xeyirli olsun, təbrik edirik. Xoş gördük, inşallah tezilə Xəzər TV-də Rövşən Abdulloğlunun, Rövşən müəllimin Bu şəhərdə kimsə yoxdur romanı motivləri əsasında yeni Bu şəhərdə kimsə yoxdur, eyni adlı iş 999 serialı olacaq. Serial psixoloji dram, thriller və dram jandrında olacaq və çox maraqlı serial olacaq gözləyin. Çox gözəl ssenarisi var, ssenarisimiz və yazıcı Rövşən müəllim. Rövşən müəllim, kitabın adı Bu şəhərdə kimsə yoxdur. Kitabı oxumayanlar seriala baxsınlar, yoxsa əvvəlcə kitabı oxuyub, sonra seriala baxsınlar? Serial biraz kitabdan fərqli olacaq. Təbii ki, serial həcmi böyük olduğuna görə. Yəni, hər ikisini məsləhət görərdim, çünki kitabın öz yeri var, serialın da öz yeri var. Mən burada Qurban müəllimi görürəm, bizim dəyərli xalq artistimizi. Qurban müəllimi hər kəs Ata Uçağı serialından tanıyırdı. Bu serialda isə tam başqa rolda, tam başqa obrazı tanıyırdı. O serialda Ata Uçağında saqqallı idim, sözüm keçirdi. İndi burada rejissor dedi ki, saqqalı 42 biraz həm fərqli olsun, həm də, amma burada da sözüm keçəcək, burada vəzifə adamıyam, məhkəmə hakimiyam. Düşünürəm ki, Rövşən müəllimin yazdığı ssenaridə, kitabda da bugün aktual olar çox bir məsələlər var ki, biz onların mesajlarını çatdıracaq tamaşaçılara. Firdovsi müəllim, sizi də xoş gördük bu serialda. Çox sağ olun. Azərbaycan Respublikasının əməkdar artisti. Çox sağ olun. Mən çox şadam bu komandada işləməyə. Bilirsiniz ki, mən Ata Ocağını çox sevirəm və ona sadiq bir insanam. Və bizim gənc istedadlarımız bu işi görürlər və mən bütün kollektivə uğurlar arzulayıram. Kimi oynayacağım bəllidir də, harada pis adam lazımdır, oynamaq çağırırlar. Tək ki, həyatda insan olaq. Roldə kimi istəsən oynamaq olar, amma həyatda biz insan olmalıyıq və əlbəttə ki, bu filmdə də sonda əlbəttə ki, xeyir qalib gəlməlidir, inşallah. Zülfiyyə xanımı da burada görürük, Zülfiyyə Qurbanova. Zülfiyyə xanım, sizin obrazınız nədir? Qısa olaraq deyək ki, hərə bir kəlmə. Bu arada hər kəsi, bütün kollektivi təbrik edirəm. Rüfət müəllimlə növbəti işimizdir, amma yazıçı ilə bizim ilk iş birliyimizdir. Hər kəs təbrik edirəm, uğurlu olsun. Hicran obrazıdır, çox maraqlıdır, çox şaxəli, çox psixoloji qatı olan bir obrazdır, bir roldur. İnşallah ki, öhdəsindən üzaqlıqla çıxarıq. Bütün kollektivə uğurlar arzulayıram. İnşallah ki, ekrana bütün tamaşaçıları izləməyə dəvət edirik və kitləyərik. Ekrana dörd gözlə baxarlar, bizi gözləyərlər. Dostlar, bizim balaca dostlarımız da var, balaca qəhrəmanlarımız və qeyd edeyim ki, kiçik bir sir verəcəm. Serialımızın ilk səhnəsi Nilay ilə başlayacaq. Nilgün. Nilgün ilə başlayacaq. Nilgün, obrazın nədir, hansı rol oynayacaqsan? Mən burada bizim baş karakterimizin köməkçisi dostum olacaq və onun həyatla bağlı bir neçə problemlərinə kömək eləyən yaxın dostu olacam. Bunu da qeyd etmək istəyərdim ki, bu mən iki dəfə komedidə oynamışam, amma bu mənim ilk dəfədir belə bir serialda oynayacam və Rövşən müəllimdən ilk dəfədir bir yerdə bir iş birliyimiz olur. Buna görə çox şadam və indidən hamınıza yaxşı seyirlər diliyirəm. Öncəliklə, kəsdə bir şey eləyirəm, xeyirli uğurlu olsun.
Mən burada Elvin obrazını canlandırıram. Bu rolu canlandırmaqda çox qürur duyuram və mənim üçün çox xoşdur. Bir daha herkəs təbrik edirəm. Çox sağ olun, əl çalın. Bəhruz mənim sizi də xoş gördük. Xoş gördük. Ürək sözlərimiz var, ilk serial, ilk çəkiliş günü. Çox sağ olun. Artıq Bəhruzam, bəhruzlaşmışam. Mən də bizim Elvin obrazının atasını canlandırıram. Bəhruz, müsbət xarakterdir. Ümid edirəm, çox möhtəşəm iş olacaq. Tamaşaçılarımızı indidən ekrana kilitləyəcək bir layihə olacağına inanıram. Bütün komandaya uğurlar arzulayıram. Bu bizim Rüfət müəllimdən növbəti işimizdir, Amirə müəllimdən növbəti işimizdir. Yasımıza da təşəkkür edirəm. Ürəyinə, qələminə sağlıq. Həqiqətən möhtəşəm iş olacağına tam əminliklə deyə bilərəm. Xeyirli uğurlu olsun deyirik və istəyərdim baş prodüser, bütün belə deyək də, serialın yükü həmişə prodüserlərin üzərində olur. Burada da Amiranın öhdəliyinə düşüb. Təşəkkür edirəm. Əvvəla xoş gəlmişsiniz. Bütün hamını salamlayıram. Bugündən etibarən bilin, bu şəhərdə kimsə yoxdur, serialı var. Çəkimlərimiz davam edəcək. İnşallah fevral ayından izləyə biləcəksiniz. Və belə bir adət ənənə var, bilirsiniz. Film, serial başlayanda mütləq şəkildə xeyir dua verilir. Belə bir boş qabımız var. Prodüser eləməlidir, yoxsa rejissor? Bunu yox, bu rejissora həvalə eləyəcəyik. Sadəcə biləsiniz, bu boş qab sınandan sonra artıq işimiz start vermişdir, sayılır. Hamıya bir daha təşəkkürümü bildirirəm. Çox sağ olun, xeyir dualarınızı əsik eləməyin. Çox gözəl bir layihə gəlir. Çox gözəl bir layihə gəlir. İnşallah bunun hamı şahidi olacaq. Rüfət. Siz nə qədər xərcə çıxırsınız? Bu çox bahalı boş qabdır. Belə keçək. Bu çox bahalı boş qabdır. Bunu hara vurubsundur? Bəli, uşaqlar keçin kənara. Siz alın, hələ başlamamışsınız. Bu serialımızın bütün çəkiliş qrupunu təbrik edirəm. Çox gözəl çəkiliş qrupumuz var. Qurulçu operatorumuz, ikinci rejissorumuz, qurulçu rəssam və səs rejissoru. Bütün komandaya uğurlu olsun. Rövşən müəllimə, ümumiyyətlə Xəzər televiziyasına, Xəzər ailəsinə, Qədim Qala Nəşriyyat evinə, Kac Media qrupa və bütün Xəzər TV-nin sloganı olaraq sevgi əsasdır deyib bunu qırmaq istəyir. Aynə gözəl, başlayaq. Bismillah. 1, 2, 3. Dostlar, bizdən bu qədər və komandaya artıq şərəf Aysel, çox minnətdarıq. Çox minnətdarıq Aysel və bütün heyətə uğurlar arzulayırıq. Üçüncü seriyadan deyəsən partlayış olacaq, çünki boşqab üstə qırıldı.